Əstəmaşaçılar, biz davam edirik və yaxın günlərdə bizi hansı hava şəraiti gözləyir? Çünki biz son günlərdə biz anomal bir istilər yaşayırıq. Elə həftənin ikinci yarısı da belə mi keçəcək, yoxsa yox, bunu indi hamısını canlı bağlantıda bizim həmkarımız Günlər çatdıracaq. Bəli, əhval-ruhiyyəsi havadan asılı olanlar, ekrana yaxın əyləşin. Əməkdaşımız Günlər birbaşa bağlantıyla elə hidrometeoroloqların dəyərli fikirlərini bizə çatdırmış olacaq. Buyur Günlər, sabahın xeyir olsun. Salam, sabahınız xeyir olsun. Bizi izləyən hər bir kəsi salamlayıram və əlbəttə ki, studiyadakı aparıcılarımızı da. Bugün həftənin 4-cü günüdür. Hər zaman olduğu kimi Ekologiya və Təbii Sərvətlər Nazirliyi Milli Hidrometeorologiya Xidmətinin Hidrometeoroloji Proqnozlar Bürosundan sizi salamlayırıq. Ölkə ərazisində yaxın 2-3 gün ərzində hansı hava şəraiti hökm sürəcək, bunu öyrənməyə gəlmişik. Bu haqda bizə daha ətraflı məlumatı isə mütəxəssisimiz Leyla xanım Mədətova verəcək. Leyla xanım, xoş gördük. Sabahınız xeyir olsun. Yaxın 2-3 gün ərzində ölkə ərazisində hansı hava şəraiti hökm sürəcək? Salam, sabahınız xeyir. İyulun 18-i və 19-unda Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin 18-də gündüz yarımadanın bəzi yerlərində qısa müddətli az yağış yağacağı ehtimalı var. Mülayim şimal-qərb küləyi əsəcək, havanın temperaturu gün orta saatlarında 32-37 dərəcə isti olacaq. Bölgələrdə, eləcə də Qarabağ və Şərqi Zəngəzur bölgəsində yaxın 2 gün ərzində bəzi yerlərdə fasilələrlə yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Əsasən dağlıq və dağətəyi rayonlarda leysan xarakter dəli olacağı, dolu düşəcəyi ehtimalı var. Axşam əksər rayonlarda yağıntı da fasilə olacaq, mülayim şəhk küləyi əsəcək. Havanın maksimal temperaturu mərkəz rayonlarında 32-37 dərəcə isti, dağlıq rayonlarda isə 19-24 dərəcə isti olacağı gözlənir. Təşəkkürlər Leyla xanım, ətraflı məlumat üçün. Bəli, bizim bugünə və eləcə də bu saata havadan çatdıracaqlarımız bunlar idi. Söz ötürəm studiya aparıcılarımıza, hələlik. Təşəkkür edirik.